Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda Yelkən bağlarında satılan 2 sot yarımda 3 otaqlı kupçalı həyət evimizi təqdim edirəm. Bu bizim evimizin üz görünüşü. Həyətə rahat şəkildə maşın daxil ola bilir. Evin sağında, solunda, arxa tərəfində hamısında məsafə saxlanılıb. Yəni evin tikilişinə, təmirinə söz ola bilməz. İndi hamısını bir-bir sizə açıqlayacağam. Daxil olaraq evimizə, hörmətli izləyicilərimiz, bax bu gördüyünüz bu hissədə evin üstündən hamısından kəmər gedilib. Ev bütün ayaqaltı monolitdir, betondur. Bax bu gördüyünüz hissə evin içi hamısı istipoldur, hamısı monolitdir. Daxil olaq evimizə. Evə daxil olan kimi ilk öncə dəhlizimiz. Burada bizim mətbəximiz yerləşir. Bura ümumi sanitar qovşaq, yataq otağımız, bura digər yataq otağımız və qonaq otağımız. Qonaq otağından da terasa çıxış var. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan Yelkən bağlarında 2 sot yarımda 3 otaqlı kupçalı həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir. Stilik sistemi kombidir. Ev bütün hamısı ayaqaltı döşəmə istipoldur, kollektor sistemi ilə. Son qiymət evə baxdıqdan sonra.